Azərbaycan Dövlət İqtisad Universitetinin tələbəsiyəm hal-hazırda. Amma sənətim aktyorluqdur. Aktyorla məşğul oluram. Mənə elə gəlir ki, valideyn üçün ən düzgün, ən doğru seçim uşağın istədiyi yerə yönləndirilməsidir. Uşağın istəyi tutaq ki, incəsənətdirsə, valideyn bunu iqtisadiyyata tərəf yönləndirirsə, bunun sonluğu mənə elə gəlir ki, o qədər doğru olmayacaq. Babək kimi öz ixtisasına uyğun olmayan işlərdə çalışan gənclər kifayət qədərdir. Əksər vaxtı isə bunun səbəbkarı valideynlər olur. Övladlarının böyüyəndə hansısa peşədə görmək istəyən ata-ana ixtisas seçərkən onlara təsir edir. Gənclər seçərkən əlbəttə ki, həm valideynlərin fikirlərini nəzərə almalı, həm də müasir dövrün tələblərini tendensiyalarını nəzərə almalı. İstənilən sahədə peşə ekspertləri ilə, kariyera mütəxəssisləri ilə məsləhətləşib peşə seçərkən ki, insan xarakterinə də uyğun olsun. Gələcəkdə ömür boyu bu işlə məşğul olmağa hazırdırmı? Yəni belə deyək də, sanki evlənirsən peşə ilə. Yəni evlənməyə hazırsan bu peşə ilə, onu düşünərək seçməlidirlər ki, bu ixtisas sən bacaracaqsanmı? Bir. İkinci, ömür boyu bu işlə məşğul olmağa hazırsanmı? Bəli, maqlar, siz də ixtisas seçəndə öz marağınızı nəzərə alın ki, sonradan istəyinizə uyğun olan işlə məşğul olasınız. Dahi Çin mütəfəkkiri Konfutsinin də söylədiyi kimi, sevdiyiniz işlə məşğul olun. Beləliklə, həyatınızda bir gün belə işləmək məcburiyyətində qalmayacaqsınız.